Bilirsiniz ki, mən mütəmadi olaraq xalqımızın qarşılaşdığı problemlərin həll istiqamətində məsələləri qaldırıram və bu çıxışlar edirəm. Təəssüf ki, çıxışlarım kontekstdən çıxarılır və çoxlu mənim barəmdə materiallar qoyulur sosial şəbəkələrdə, mediada və təhqir olunur. Amma ən çox məni incidən başqa şeydir. O deyirlər ki, Tahir icazəli danışır, rola girib və bu istiqamətdə istəyirəm sizə bir söz deyin. Mən 10 milyon xalqımın verdiyi vergilər əsasında maaş alıram. Baxmayaraq ki, maaşın artırılmasının əleyhinə olmuşam. Amma bu maaşı paylaşıram ki, halal olsun özüm üçün. Və o maaş verən xalqıma ki, onu eləyirəm. Heç vaxt xəyanət eləmərəm. Heç bir vəzifədə, heç bir şan şöhrətdə, heç bir populizmdə mən istəyim yoxdur və rolum yoxdur. Xahiş edirəm bunu anlayışla qarşılayasınız. Sağ olun.